Sabahınız xeyir, səhər çağının mətbəx rubrikası efirdədir. Bugün milli mətbəximizin ləziz təyamları içərisində yer almış səbzi qovurmanın hazırlanma qaydasını göstərəcəyik və biz başladıq. Səbzi qovurmanın hazırlaması üçün bizə lazım olacaq malati, soğan, düyü, müxtəlif göyərtilər, duz, istiot, yağ. İndi isə keçirik hazırlanma qaydasına. Demək, öncədən soğanımızı doğrayırıq. Soğanımızı doğradıqdan sonra başlayırıq göyərtilərimizi doğramağa. Ramiyə xanım, hansı göyərtilər var burada? Demək, bunun tərkibinə gedir göy soğan, şomu, turşəng, cəfəri, dağ keşnişi, kəvər, keşniş, şüyd. Doğrayandan sonra aparıb tavada qovururuq. Artıq səbzi qovurmamız hazırdır. Demək, servis etmədən öncə üstünə yağ əlavə edirik. Və buyurun, nuş olsun, yiyə bilərik. Təşəkkür edirik Ramilə xanım, əllərinizə sağlıq. Sonda bizə yaratdığı gözəl şəraitə görə Xəqani küçəsində yerləşən Sultan restoranına təşəkkürümüzü bildiririk. Hələlik.